Onlar həyətində çətənək yolları yetişdirən saatlı sakini saxlanılıb. 45 yaşlı Rızayev Faiq Ağabala oğlunun yaşadığı Cavanşir küçəsi ev 3 ünvanında yerləşən həyət yanı sahədə narkotik tərkibli çətənək yolları yetişdirdiyi məlum olub. Həmin həyətdə yerləşən yarım tikilidə 61 ədəd hündürlüyü 1,8-2 metr olan kultivasiya yolu ilə yetişdirilən və qulluq edilən narkotik vasitə olan çətənək yolları aşkar olunaraq götürülüb. Həmçinin onun yaşadığı evə baxış keçirilərkən oradan kibrit qutusunda qablaşdırılmış 7,36 qram qurudulmuş marixuana tapılıb, faktla bağlı saatlı polis şöbəsində cinayət işi açılıb, araşdırmalar aparılır.